Masallı rayonunda yerleşen Dövlət Regional Kollecinə gedən yol, rayon icra hakimiyyəti başçısı Cənab Araz Əhmədovun tapşırığı ilə asfaltlanaraq ərazidə yaşayanların istifadəsinə verilmişdi. Cənab Araz Əhmədov sözü gedən əraziyə baş çəkərək, ərazidə aparılan işlərlə yaxından tanış olmuşdu. Bunlar çox şükürlü olsun da, bizi sevinir ki, bu abadlaşsındır. Buralara da ya otda, ya nədən, ya ot əşəyə, ya belə eybəzər qalmasın. Qeyd edək ki, bu küçə uzun illərdir ki, bərbad vəziyyətdə idi. Bugün isə məsələ artıq həllini tapmışdır. Masallı Dövlət Regional Kollecinin rayonumuzda yerləşməsi gənclərin təhsil almasına şərait yaradır. Sevindirici haldır ki, hər il bu kollecdən yüzlərlə tələbə məzun olur. Uzun illərdən bəri əsas problemlərdən olan Cənub bölgəsində yaşayan qızların evlərindən uzaqda təhsil alması probleminə də bu sayədə son verilmişdi. Eyni zamanda bu kollecin tələbələri rayonda keçirilən tədbirlərdə fəallıqları ilə seçilirlər.